Ad hər bir xalqın milli mənliyi, kimliyidir. Amma bəzi hallarda uşaqlara verilən isimlərdə bu meyarlar öz əksini tapmır. Folklorşünas İlhami Qəssəbova deyir ki, uşağa ad seçərkən onun həm mənasını, həm də milli mənsubiyyətini düşünmək lazımdır. Bugün verilən adlar çox bayağı adlardır. Hətta Azərbaycan milli mənəvi dəyərlərinə xas olmayan, hər bir xalqın özünün milli kimliyi var. O kimliyimizə aid olmayan adlar var. Və bu adlar, düşünsək ki, xarici ölkəyə gedəndə hansı millətdənsən, Azərbaycan, türksən və sənin adın ingilis adıdır, fransız adıdır, tutalım qeyri başqa bir millətin adıdır. Bu nə dərəcədə sənin türk olduğunu doğruldacaq, bu da bir sual altındadır. Amma kütləvi şəkildə təbii ki, çox yersiz adlar qoyulur. Nur qoyulur məsələn, sevgi qoyulur uşaqlar adında, Melisa qoyulur, Jasmin adları daha çox son zamanlarda istifadə olunan adlardır. Bu adların gələcəkdə həm də səsləndirilməsi var. Bu adların həm də başqalarının tərəfindən ifadə olunması var. Bizim o qədər gözəl adlarımız var ki, o adlardan istifadə etmək lazımdır. Nazirlər Kabineti yanında Terminologiya Komissiyasının sədr müavini, filologiya elmləri doktoru Sayalı Sadıqova bildirib ki, bəzi adların qoyulmasına komissiya tərəfindən icazə verilmir. Ancaq Raul, Melisa, Jasmin kimi adların verilməsinə məhdudiyyət yoxdur. Son dövrlərdə, yəni 2025-ci ildə statistik məlumatlara əsasən adlar əsasən milli adlardır və ən çox Uğur, Atilla, eləcə də Ayxan, Alper, Dədə Qorqudda işlənən Beyrək adının yenidən dilə qaytarılması, uşaqlara verilməsi sevindirici bir haldır. Əlbəttə, bir çox məqamlar var ki, hal-hazırda valideynlərin çoxu Azərbaycan dilində olan adlardan yox, daha çox əcnəbi adlardan istifadə edilir və bu adların çoxu ingilis mənşəli adlardır. Eyni zamanda tarixən işlənmiş Yunan dilinə məxsus olan adlardır, ərəb-fars adlarıdır və bu adların verilməsi bir çoxun mənasına, eləcə də uşağın cinsinə uyğun gəlmədiyinə görə Adlar Soyadlar Komissiyası tərəfindən verilməsi tövsiyə edilmir. Qeydiyyat idarələrindən bizə müraciət edirlər. Məsələn, Nərmin adının dəyişdirilib Nora şəklində verilməsi. Biz onu elmi təhlillər əsasında müəyyənləşdiririk ki, Nora ola bilməz. Məlumat üçün bildirək ki, qanunvericiliyə görə Azərbaycan vətəndaşları adlarını yalnız bir dəfə dəyişmək hüququna malikdirlər. Uşaqlara elə ad qoymaq lazımdır ki, ümumiyyətlə dəyişməyə ehtiyac olmasın. Əlin Orduzəliyev, Beyrək Babayev.